Ləğv olunsa yaxşı. Martın birindən keçmişəm. Heç türə çatdıra bilmirəm, az qalır uşaq xəstəliyə. O deputatlar deyər, çünki onlar çox maaş alırlar ona görə. Amma fəhlənin yerinə olsa, o sözü deməzlər onlar. Əlbəttə, onu elə işlətmək lazımdır ki, əvvəl o limit heç yaranmasın. O indi hər bir onu istifadə edən özündən asılıdır da, hər bir vətəndaşın. Belə də ki, artarsa, olmasa daha gözəl olar. Ən aşağısı 200 manat qada qışdan pul edirəm. Ləğv olunsa, yaxşı olacaq da. Mən düşünürəm ki, limitin ləğv edilməsinə ehtiyac var. Çünki mümkün deyil, çatdırmaq olmur. Elə bil qazandığın yarısını elə qaza verirsən də. 200 manat, 300 manat maaş alsan, 150 manat elə qaza gedir. Limiti ki, keçsin, rövsür. Xalqımızın bu vəziyyətində o deputatın düşündüyü özünə gərəkdir. Yəni, xalqı seçə bilən, xalqı duya bilən, xalqın rifahını düşünə bilən insanlar o deputatların içərisində çox azdır. Çünki onlara sərf eləyir, amma bizə sərf eləmir. Eşli deyəm mənə. Bəzi ailələr var ki, çox ehtiyacları var. Yəni, mən qonşulardan görürüm, hətta odun yandıran da var bizim qonşularda. Odunla qalıyırlar, yəni çatdıra bilmir də, ailə var, uşaq var. Hal-hazırda işlər də biraz zəifdir. Hamının işi yaxşı gedmir də. Yəni, ehtiyac var, limiti götürməyə ehtiyac var. Hər halda xalqın düşünmək lazımdırsa, hər halda limiti götürsələr yaxşı olar. Çünki bu xeyli insana həm sosial rifahının yaxşılaşmasına səbəb olar. Təxminən ayın ortalarından mən limiti aşıram. Ondan sonra iki qat hesablanır. Təsəvvür edin ki, mən müəllim adamam və büdcəmi, Azərbaycan müəllimin büdcəsində hər kəs bilir. Və ondan sonra istər-istəməz başqa bir təminat nöqtəyi nəzərdən hardansa pulu kəsməliyəm ki, yönəldim o tərəfə. Limitsiz eləsinlər ki, hamı kim nə qədər işlədir, bəlkə birinin 5 otağı var, 10 otağı var, isidir, pulunu da verir. Qazı qışda çox işlədirik, çünki bizim şəraitimiz çox pisdir, ona görə çox işlədirik. Elə olur ki, ayda 35-40 manat, 50 manat. Cəmi dövlət də bizə qaçqın, özüm qaçqınım, 40 manat pul verir. Bilmirəm, qaza verim, işığa verim, suya verim, yoxsa nəsə alım. Başqa yerdə də gəlirimiz yoxdur. Elə belə kasıbları başa düşüb əvvəl kim eləsələ daha yaxşı olar. Mənim fikrim odur ki, millət vəkillərinin nə borcunadır ki, yoxsul cəmaat necə yaşayır? Oturublar orada kürsüzə, mən Hadir Əcəbliyə bir dəfə sual verdim. Hələ uşaq pullarını deyim. Dedim ki, bəs siz nədən uşaq pullarını kəsirsiniz? Söylədi ki, büdcədə pul yoxdur. Onlara dedim, o zaman siz o qədər maaş almayacaqsınız. Bizə qaz çəkmək olur. İçiqdə, içiqdə, mən də hər bir şeyimi içiqdə təmin edirəm. Modum məni görmür. Mən hər ay işlətmətim 100 manatlıq mənə işıq yandırıram. O zaman canım yoxdur. Qaçqın adam. Kulyonkada qaldı olurum, onda balı qızdırmaq mümkün deyil. Neft qaz ölkəsində qazın limitində olması özü bir gülünc bir vəziyyətdir.